2020-ci ilin noyabrın 10-undan indiyədək azad edilmiş ərazilərdə mina partlaması nəticəsində 7 hərbiçi, 32 mülki şəxs həlak olub. 117 hərbiçi və 67 mülki şəxs isə xəsarət alıb. Yaralananlardan əksəriyyəti ayaqlarını, qollarını itiriblər. Nəticədə ömürlü fiziki və mənəvi zərbə alıblar. Ermənistanın mina terroru isə davam edir. 30 il müddətində Azərbaycan ərazilərini minalayan ermənilər bugün də sərhəd ərazilərdə eyni əməli davam etdirirlər. Yüzlərlə mina partlaması nəticəsində Azərbaycanın 200-dən çox vətəndaşının minada yaralanması, həyatını itirməsi və ya digər xəsarətlər alması bir daha Ermənistanın bəşəriyyət əleyhinə cinayətlərdə dövlət səviyyəsində iştirakını sübut edir. Müharibədən sonraki dövrdə bir neçə dəfə Azərbaycan erməni silahlılarından ibarət diversiya qruplarının ərazincə keçməsi və onların mina bastırdıqları zaman saxlanılması faktlarını ictimailəşdirib. Lakin bütün bunlara baxmayaraq, Ermənistan tərəfi hələ də öz çirkin niyyətlərindən əl çəkmir. Əksinə, bu proseslərin müxtəlif bəhanələr altında davam etdirilməsinə nail olmaq istəyir. Azərbaycanın irəli sürdüyü sülh təkliflərini dəyərləndirmək, sülh müqaviləsini imzalamadan müxtəlif bəhanələrlə boyun qaçıran Ermənistan bugün regionda təhlükəsizliyə ən böyük təhdiddir. Hesab edirəm ki, Azərbaycanın hüquq və mühafizə orqanları baş verən mina partlayışları ilə əlaqədar sənədləri ən qısa bir zamanda beynəlxalq məhkəmələrin icraatına yönəltməlidir. Bu mina terrorunda əl olan hər bir kəs layiqli cəzasını almalıdır. Ermənistanın Azərbaycana verdiyi mina xəritələrinin dəqiqliyi cəmi 25%, hətta ondan da aşağıdır. İşğal dövründə Qarabağ torpaqlarının dağıntılara məruz qalması və minaların bastırılması keçmiş məcburi köçkünlərin evlərinə təhlükəsiz qayıtmasına çox böyük əngəl yaradır. Bugün Azərbaycan bütün bu çətinliklərin öhdəsindən tək başına gəlməkdədir.